getdiyi deməli belə. Biz Əhmədli qəsəbəsinin sakinləri, 33 sayılı seçki dairəsinin nümayəndələri və Fuad Abbasov, namizəd Fuad Abbasovun qərargahının üzvləri olaraq sağlam həyat tərzini gənclər arasında təbliğ eləmək üçün velo yürüyüş təşkil eləmişik. Velo yürüyüş tamamilə deməli güvənli şəkildə keçəcək. Heç bir təhlükə yoxdur. Bu avtomobil döyürcəyə razı təhlükə eləsin. Biz küçələrlə, məhlələrlə gedərək əsas bu sağlam həyat tərzini bütün dostlarımıza çatdıracağıq. Mən bu arada Fuad Abbasovun bəlkə də açıqı ilə və şapka ilə mən tanıya bilməzsiniz, amma bunu taxmışam ki və bunu taxmışam soyuq olmasın. Deməli bütün velo yürüyüşümüz buradakı telefon GPS vasitəsilə xəritədə qeydiyyata alınacaq. Hara getdiyi, hara gəldiyi hər şeyi biz qeydiyyata alırıq. Ondan sonra da bunu sosial şəbəkələrdə canlı yayınlayırıq ki, gənclər sağlam həyat tərzi sürsünlər, velosiped sürsünlər, maşınlardan düşsünlər, PlayStation-lardan, kreslolardan, divanlardan dursunlar, otursunlar velosipedə və idman eləsinlər. Bu çox vacibdir, çünki gələcək nəsil hərəkət eləməlidir ki, fiziki olaraq aktiv olsunlar. Deməli, biz hazırıq. Başlayaq. İndi, Vitali doktor, biz hazırıq. Hazır, gəlin. Hazır, keçin. Hazır, sən kameranı qoşundun, mənə gəlin. Yox, başlaya bilərik. Gəlsin yanımızda vəsibət. 65 yaşım var, gücünə yeriyəm. 82 yaşı var, oturub. Gedib yatırlar. Xeyirlisi, Allah hamıya uzun ömür versin. Çox şad olun, yenə görüşdük. Çox şad oldum, Rəfiqə xanım. Uğurlar, evdəkilərə salam deyin. 9 fevralda gəlin məntəqələrdə səs. Ailəli, uşaq, oğlu, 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 getdik. Uğurlar. Sən doktor, biz getdik. Adın nədir ay axşam? Mehman kişi. Televizorlarda nə görmüsən? Kameramıza danış. Həm televizorda o Maskvan kanalı var ha. Sizin çıxışınızı görürdüm maşallah. Elə gözəl çıxış edirdiniz. Tək Azərbaycanlı balası o orada ermənilərə qarşı çox gözəl mübarizə aparırdınız. Allah olsun sizə. Çox sağ ol. Eşq olsun. Sənin əlini sıxıram qardaşım. Gəlin səs ver. Yaxşı. İnşallah, inşallah, inşallah. Burada da ki müəyyən məmurlar var ki, onlarla mübarizə aparırlar. Olan məmur görürlər, onlar bir virusdurlar. İnşallah onları bir qrip xəstəliyinə oxşurlar. İnşallah bu da hamısı. Gəlmişəmsin, dərmanı var. Bizə nə lazımdır? Sağlam. Ətrafımızda doktorlardan. Sağlam, sağlam qüvvə, sağlam ziyalı, sağlam deputat lazımdır bizə. Sağ ol, sağ ol. Bir cəmaatın əməkə dərdini sağlam həll edəsin. Deputat olaraq, millətvəkili olaraq parlamentə gedirik. Hökumətə bizə hələ yolumuz uzaqdır. Olar, inşallah o da olar. Çox sağ olun. Gəlin səs verin. Mütləq, ailəli üçün gəlin hamı səs verin. Çox sağ olun, çox şad olun. Belə deyim ki, tanıyasınız, yoxsa heç kim tanımıyor. Tanıyor, tanımamaq mümkün deyil. Çox sağ olun. Bütün Azərbaycan tanıyır, hamı sevir. Çox minnətdarım. Belə qeyrətli oğullarımız olsaydı, biz də bu günlərə qalmaq gəldik ki. Hələ günümüzə şükür olsun, bundan daha yaxşı edəcəyik inşallah. İnşallah. Sağ olun, gəlin səs verin, iştirak edin. Sağ olun. Deməli belə. Aza xanım. Fuad Abbasov haqqında çox danışmaq olar. Amma bir kəlmələ deyim ki, Fuad Abbasov həqiqətən Azərbaycanı fəxr eləməli bir oğlandır. Fuad Abbasov elə bir oğlanlardandır ki, və
bəlkə də bizim bu gün gündə Azərbaycanda elə oğlanlara yüzlərlə, minlərlə ehtiyacımız var. Fuad elə bir oğlandır. Fuad xalqı üçün, vətəni üçün. Mən bunu Moskvadan görüb danışıram. Bütün həyatını, ailəsini orada riskə atıb, axırda da təklənir, torbası tiklən bir insandır. Amma axıra qədər sözünü dedi, nə öz canından qorxmadı, nə ailəsindən qorxmadı, sona qədər orada mübarizə apardı. Əfsuslar olsun ki, tək apardı. Əfsuslar olsun ki, yan yörəsi hamısı onu padvadit elədi. Fuad belə bir oğlandır, qardaşım. Allah razı olsun. Allah tüm rəhmətlər razı olsun. Biz bizi təqdim edəcəyik. Yaşar dadım, Çatbazır Yaşar. Mən də Əhməd Sakinliyəm. Dairənin namizədiyəm. Namizəddən də bizim dairənin bəxti gətirdik ki, Fuad müəllim kimi yoldaş yani gəlib rəhəsi götürdü. Yani Fuad müəllim haqqında kimsə məlumat toplamaq istəsə 4-5 gün qalıbdır. Elə internetdə bir kəlmə yazsın, görsün necə insandır. Yəni o haqqda məlumat toplaya bilər, səsini də rahat versin. Yəni bizim 33 sualı dairənin namizəd iştirakçılar hamısı bəxti gətirib ki, onun kimi mərd oğlan gəlib bizim dairəyə. Yəni o barədə bizim çox bəxtimiz gəlib. Bu fürsətdən istifadə eləmək lazım elə bilirəm. Yoldaşa səs verin. Məlumat üçün də любой insan yığa bilər Fuad Abbasov. Orada ən qədər məlumat var ki, hamısı bilə bilər. Kimdir o yoldaş, nəçidir və səsin lazımlı adama versin. Mən siyasətdən uzaq adamam, indiyənə kimi də səs verməmişəm. Amma biləndə ki, Fuad mənim gəlibdir, həmən gəlmişəm bura. Dəstəyimi də bildirəcəm, hər nədə nəyə imkanı çatır. Əhməddə də tanıyanlar çoxdur, yoldaşlara da tövsiyə edirəm, məsləhət görürəm ki, oğlana səs versinlər. Təşəkkür. Yəni, doğrudan da layiqli insan. Sağ ol. Sağ ol. Dedim görüm, dostlarımızdan kimlər salam, necəsiniz? Fuad qardaşımız millətin qeydətini çəkən oğlandı. Və bu, indiyə qədər olan məmurlarımızdan inşallah sözsüz ki, fərqli olacaq. Allahın köməkliyi ilə el oğlumuzu, vətənin qeyrətini çəkən, nəinki daxildə Azərbaycanımızda, xarici ölkələrdə məmur düşmanlarımıza qarşı Moskvada hamıya bəlli olan çağırış oldu və məğlub olmadı. Xalq həmişə onun arxasında oldu. İndi də onun arxasındayıq. Uğurlar diləyirik, xahiş edirəm. Hamı Fuad Abbasova bir el oğlu kimi təmənnası səs versin. Şükürlər Rəsul Əşbərov, dostu. Əzzağa, Təhməzi, Şirvanlı balaçıyıq. Şirvan adından dəstəkləyirik. Uğurlar, uğurlar. Çox sağ olun. Allah razı olsun. Təşəkkür edirik. Sağ olun. Allah razı olsun. Allah köməkli olsun. Salam getirin. Siz niyirdiniz? Nə yaxşı? İzləyirdik. Bəstəyənlə sizə baxırdıq. Çox şadan. Çox xoşumuza gəlirdi ki, siz elə bir əcdadlarla üzbəyir gəlirdiniz. Ara bir də əlbəyəxi deyir. Bəzən olurdu, bəzən, amma ki, əsas sözlə mübarizə aparırdı. İndi, bayaq qızım buradan keçirdi. Burada mitistirək gedir öləyində. İndi zəng elədi ki, bu adməlim, burada da maddiyosuna gəlmişsiniz. Dişinsiz bir görüntü. Çox sağ olun gəldiyiniz üçün. Mən çox şadam. Əsas odur ki, 9 fevralda ailəli seçki məntəqələrinə gəlib səs verəsiniz. Allaha şükür. O bundan daha vacib. Burada hamı bəli, könüllü gəlib. Bəli, bəli. Biz bəzi deputat namizədləri kimi kiməsə pul verib, kiməsə xahiş edib, kiməsə hörmət vəd edib bura çağırmırıq. Hər kəs könlündən gəlib. Bu vəsifədlər, bu hamısı izləyənlər təmiz gəldi. Biz bütün dostlarınla, ailəni bildikdə Allah bu işə gəlib. Çox sağ olun, çox şadam. İnşallah ki, sizi görək olur. İnşallah bütün hamımızın arzuları, istəkləri həyata keçər. Çox sağ olun gəldiyiniz üçün. Sağ olun Süleyman bəy. Olurlar sizə. Sağ olun. Sağ olun. Süleyman bəy seçicimiz. Əhmədli qəsəbəsi, Saray küçəsi. Telnova. Qabaqdan sola. Şəhəri də əzbər bilir amma yesnişdə. İndiki adı deməli nə olur matematikin adı? Lütfizadə. Təzad qoyub axı Telnova. Mən bilərəm. Yox, yox, yox. Telnova özü təzad. Bəs orada Lütfizadə qoyulmuş. Özə Telnova'da mən müşahidə edirəm amma hələ tapa bilmədim. Telnova. Qabaqdan bizim market var ha. Qabı bizim market var ha. Ora qədər gedib sola dönsən Telnova. Bu nə patelikdir? İnsanlar əlbəttə ki, bugünkü ayın 9-da şəffaf seçkilərimiz olacaq. Döndükdə hər birisi Fuad Abbasovu dəstəkləyəcək. Yəqin insanlar ki, mən belə başa düşürəm, tam fərq yoldadır, düzgün seçkilərimiz. Biz qabağa keçək. Hazırsınız? Fuad eşidirmi? Biz hazırıq, amma qabağa keçək. Ya Allah, getdik. Biz getdik. Doktor! Sağlamlığımız sizə əmanətdir, travmatı olur, doktor Vitali bəy. Getdik. Ya Allah.
sürün güneyi, sürün. Güneye bağlı bizi. Sağ ol, sağ ol, sağ ol. Ses gelir. Ha, eyala. Deməli, bax bu mənim gənclər qoşunumdur. Biz hələ ki velosipedlə Bakı məhlələrində Sarayev küçəsindən kinoteatrın qarşısından girdik məhləyə. Gəlin yerək, ay maşallah. Biraz açılın, rahat-rahat sürün. Yoxsa mən sizi keçəcəm bu dəqiqə, ay sahib. Bu dəqiqə sənə keçəcəm valla. Biraz tez sürün deyil, yoxsa keçəcəm. Qardaş, koşul. Yavaş yavaş. Siz hadi bakalım, yavaş yavaş, yavaş yavaş. Ha, deməli, yavaş yavaş başlamışıq Bakı məhrələriylə hərəkətimizə. Bura mənim uşaqlığımın ən xoş anlarının keçdiyi yerlərdir. Yəni bir gün burada əlbəttə ki velosiped sürəcəyim ağlıma gələrdi. Amma millət vəkili namizədi olaraq belə təşviqat, təbliğat aparmağım heç ağlıma gəlməzdi. Yenə qayıdırıq Sarayev küçəsinə. Deməli, baxın burada nələr var. Vay maşallah, Fuad Abbasov etdiklərimiz, edəcəklərimizin zəmanətidir şəklində. Deməli, bu rayon adı Rozubudom rayonudur. Biz bura həmşə uşaq vaxtı Rozubudom deyirik. Hərçənd indi rəngi hələ azmaz Rozubu qalıbdır. Hələ bir cürdə, bir cürə rəngliyib. Operatorumuzda hələ də bir o Rozubu evləri zadlarda çəksin, görək belə. Deməli, buranın adına biz Rozubudom deyirdik əvvəllər. Altında da oyuncaq mağazini var idi, oyuncaq mağazası. Elə uşaq vaxtı gəlirdik burada oyuncaqlara baxmağa. Təzə nə oyuncaq gəlir? Sovet İttifaqında da ən yaxşı oyuncaq mən sizə deyim, bir dənə Leninin kəlləsi olan qırmızı onluğa satırlar Lunaxod. Belə parıltılı, motorlu, pultlu bir şey idi. Lunaxod hamı gəlib həsədlə baxırdı, gedirdi, çünki heç kim ona uşaq vaxtıdır, əlbəttə heç kim onu almağa gücü çatmırdı. İndi Rozubudom qalıb, amma altında iqruşka maqazini, yəni oyuncaq mağazası qalmıyıqdı. Əlbəttə biz ona vaxtlar iqruş içli maqazin deyirdik. Bax, bura bizim Rozubudom. Gəl. Özü bilər, kim gecikibsə artıq bizim günahımız deyil. Salam gənc. Gənc eşiklərdə səs verməyə. Hə, üzü aşağıdır ha, biraz dincəlmək olar. Salam Melik, bir dəqiqə gözə qoy, hamı keçsin. Hə, hamı gəlir, qoy gəlsinlər hamısı. Ətrafdakı maraqlı-maraqlı mənzərələr, burada deputat olduğu olacağımız rayonun mənzərələridir. Hamı atsın, birinci skorusa podiom çıxacaq indi.
Birinci skoruş podyom. Salamlar. Gəlin seçkilərə, Fuad Abbasovu seçirməyə. Maşallah. Nə yaxşı. Salam əleyk. Bu Fuad Abbasovu dəstək üçün seçkilərdə. Gəlin səs verin. Salam əleyküm, yorulmayasınız. Salam əleyküm. Gəlin seçkilərdə səs verməyə. Fuad Abbasova. Sağ olun. Elədir. Hava isti olunca kurtka dəyişməyin mənası qalmır. Birazdan bu da isti gələcək. Mənə bu da isti olur çox. İdman eləmək bələddir. İdman edirsən, hərəkət edirsən, qan dövranın daha da güclüləşir. Beynə daha çox qan gedir. Yəni, millət məclisinə gedib oturan millət vəkili birinci növbədə öz sağlamlığını fikirləşməlidir ki, təmsil elədiyi millət də sağlam olsun. Yoxsa sən git səhərdən axşama qədər Allah bilir harada millət məclisində gələn kimi başdan mürgüləməyə. Hə, aldım birinci doğrusan. Mən gecikdim, amma işi var. Hə, gəlin. Bəh, görüntülərə bax, heysən. Mən inanıram ki, buralar hamısı abadlaşacaq. Biz bu marşrutla bir dəfə gələcəyik bura. Buralar abadlaşacaq və bir daha ki səfər buradan keçəndə bunlar, bax, bu kanalizasiyalar, bu səkilər, bax, bu qazıntılar olmayacaq. Çünki buralar hamısı palçıq, çirkab, hələ yağış yağmur, hava istəyirik. Biz belə qəşən rahat gedirik. Siz indi təsəvvür edin. Yağış yaxsa nə olar buralarda? Atın birinci skorusu patyomdur. Denecin ki, yatmışdır ki, elə biz deyil, həmkə. Bir yə gedin, qardaş. Gəlin. Salam mələk. Gəlin səs verməyə, Fuad Abbasova səs verməyə. Seçki məntəqələrdə. Salam əleyküm, yorulmayasınız. Hər şey yaxşıdır. Yorulmamsan. Hə, yormanda deyim, bir də maqazin yanında saxlayaq, su içə yalnız. Salam mələk. Sağ olun, gəlin seçkilərə. İnşallah, qəssəsin. Çox sağ olun, gözləyirik hamımızı. Salam mələk. Gəlin seçkilərə. Gözləyirik hamımızı. Sağ olun. Salam əleyk. Salam gənclər. Necədir dərslər? Hər şey yaxşıdır. Maşallah. 18 yaşınız olan kimi seçkilərə. Ehtiyatlı. Bu tərəf. Hə. Deməli, qoy bir qabaqda gedən kimdir azad. Azad, bir dənə su maqazininin yanında saxlayaq. Bir dənə perikur eləyək, su içmək istəyənlər su içsinlər. Mən götürmüşəm, amma elələri var, su götürməyirdi.
Bəs paravadda mikrofon nə yaxşı idi? Hara istəyirsən, get. Salam əleyküm, bir dəqiqə gözlə qoy keçsinlə. Gəlin, gəlin. Bir dəqiqə gözlə keçsinlər sonra. Salam əleyküm. Nə yaxşı səhərin oldu. Mənə gəlir ki, avqust aydı. Belə isti olar. Sonra da Bakını bəyənmirik. Moskvada bir dəqiqə maroz, demaroz, şaxtadan dayanmaq olmur. Hamı geyinib şubalarını, dublyonkalarını. Burada adam istəyir üstündəkini də çıxartsın, o qədər istidir ki. Hə, elə bu havaya görə Moskvadan buraya gəlməyə dəyər. Azərbaycana o sorda nə olumsuz gəlmişsiniz. Hə, gedək. Nə gözəl. Nə yaxşıdır üstə aşağı getməyə, pusku olanda valla elə təkəri fırlatmaq da lazım deyil. Biraz dincəlmiş olar qaç olmasa. Seyir Əlim Şirvani küçəsindəyik. Seyidəlim Şirvani küçəsi, 7 nömrəli poliklinika. Hə, buralar hamısı bizə tanış yerlərdir, çünki uşaqlığımız demək olar ki, burada keçibdik. Bütün 17 yaşına qədər məktəbi qutarıb Türkiyəyə oxumağa gedənə qədər bu buralarda yaşamışam. Bunlar hamısı müvəqqətlidir. Heç kim yollara çox elə belə diqqət eləməsin. Bu daşdır, kəsəkdir. Bunlar hamısı düzələcək, narahat olmayın. Sağa dönürük, sağa, sağa. Gəlin bu da. Salam əleyküm. Gəlin səs verməyə. Salam əleyküm. Gəlin səs verməyə. Bu adam Basova. Gəlin səs verməyə. Bizim ən son tədbir keçirdiyimiz küçədir. Seyid Əzim Şirvani küçəsi ev 3. Bax, tam qabağda xeyrçər ev var. Salam əleyk. Gəlin səs verməyə. Ha, buraların səkiləri düpbədüzdür, maşallah. Elə deyilən ki, belə bizim gəlişimiz üçün buraları hazırlayıblar ki, deputatlığa namizəd gəlib buradan keçəcək. Onun üçün yolları düzəldir. Üstü yollar nə gündəyir, dolaş oldu. Salam əleyküm. Gəlin səs verməyə. Salam əleyküm. Gəlin səs verməyə. Bu adam pası var. Gəlin. Ehtiyatlı. Salam əleyküm. Gəlin səs verməyə. Tamam, siz necə? Biz məhəllədə o vaxtları yaşayanda kim göyərçin saxlayırdısa, bax o göyərçinləri gördüm yadıma düşdü. Bax orada göyərçinlər var. Kim göyərçin saxlayırdısa məhəllədə ən məşhur adam idi. Hamı onu tanıyırdı. Salam Məlik. Hamı tanıyırdı. Toyda gəlirdilər, ad günündə. Ondan göyərçin alırdılar. Uçurdurdular, sonra göyərçinlər yenə gəlib qayıdırdılar öz yerinə. Göyərçin belə bir xüsusiyyəti var ki, dünyanın harasından onu uçursan, yenə də gəlib öz yerinə yuvasını tapır. Salam mələk, axsaqqa. Salam mələk. Biz özümüz bu metodu seçmişik ki, birinci şey, avtomobillərlə yürüyüş eləmək düzgün deyil. Ətraf mühidi körlüyürlər. Ondan sonra insanlara rahatsızlıq verirlər. Biz bax, qarşıda bir OKA avtomobillə Qarabağ qazimiz OKA avtomobilini dəvlətdən aldırıb OKA avtomobili ilə necə deyərlər, bizə müşahiyyət edir. 2 silindir avtomobil, benzin sərfiyyatı da ki, 100 km 3.5 litr. Bizim heç bir ekologiya körlamağımız yox.
arxada ki, bütün velosipedistlərindəki benzin yandırması sıfır. Heç kimdə belə, necə deyərlər, ətraf mühitə ziyan yoxdur. Amma onun qarşılığında biz əsas sağlam həyat tərzini və gəncliyi təbliğ edirik. Salam gənclər, necə gəyir dərsdə? Yaxşıdır. Yenə gəldik deməli 34 nömrəli polis bölməsinin yanına. Salam mələyküm. Gəlin səs verməyə. Salam Melik. Ehtiyatlı, ehtiyatlı. Velosiped çox olacaq. Gəlin səs verməyə xanım. Bu adam var ola. Bir dənə də Saray küçəsinə qoy, bir dənə deyim. Qardaşım, Azad, sür Saray küçəsi tərəfə, öz məhəlləmizdən də keçək də. Saray küçəsi ev 13. Sağa, sağa, sağa. Keçin, biraz qabağa keçin, biraz qabağa keçin. Hə, getdik. Salam, Məlik. Hə, yenə gəldik Dental Klinika, Seydəzim Şirvani, Sarayev tərəflərə. Necə çatdırım mən azada, WhatsApp-a baxmır, Sahib, şeyə azada bir dənə xəbər ver ki, sürsün kinoteatr tərəfə, Sarayev küçə. Gözləyən hamı yığılsın. Bəzi Ukraynski kuruq var. Onu yorulanları qoyaq kinoteatrın qabağına. Sonra Ukraynski kuruq. Ya Allah. Aleyküm.
Biz jurnalist Fuad Abbas, yaxın gəlin, hamı yaxın gəlsin. Qısa gəlin, gəlin, hamı gəlsin, gəl. Gəl, qardaş, gəl, gəl, gəl. Eyşən! Gəl. Əsli sənin yerin idi, ev əsli gəl. Onu çağırın. Gəl. Hoş gördük. Gəlin. Deməli belə arxada. Gəl. Deməli belə. Velosipedlərimizi bax, çəkin. Velosipedlər burada. Bütün komanda yığıldı. Mən də xahiş edirəm, diqqət edin. Axın gəl, səsim gəlsin. Deməli mən burada bir açıqlama eləmək istəyirəm. Çox yaxına gəlmə. Biz jurnalist Fuad Abbasovun tərəfdarları olaraq Azərbaycan parlament tarixində ilk dəfə olaraq bir fəaliyyət göstərdik. Bu fəaliyyət nədən ibarətdir? Bax, bu gördüyünüz adamlar, bax, bu adamlar hamısını rahat rahat gözünü, üzünü çəkin, qoy görsünlər ki, bu adamlar tarix yazırlar. Bizim tariximiz nədən ibarətdir? Biz parlament seçkilərində ilk dəfə olaraq aktiv təşviqat apardıq. Aktiv təşviqat sözün əsl mənasında aktiv təşviqatdır. Yəni biz gedib məhlələrə kolonkalar qoyub cəmaatı narahat eləmirik. Yüksək səslə seçkilərə çağırmırıq. Biz velosipedlərimizə oturub, baxın. Bax, velosipedlər hamısı buradadır. Gəlin, yaxından çəkin. Gəl, burada, burada, xahiş edirəm. Ver mənə onu bir dənə. Ver mənə, ver mənə. Bunu saxla. Bura basırsan, şəkil çəkir. Hazırsınız, deməli belə. Yaxınlaşın, yaxınlaşın. Bütün, baxın, hamını. Velosipedlər orada başlayır. Bax, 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 burada davam eləyir. Bir dənə bax, belə hamını birlikdə o kişi götür ki, hamı... Şəklə çevir. Deyirəm bax, bu axtı noktaya basırsan, şəkil çevir. Aaa, çevir. Başa düşdün. Yox, güney adamam. Bəs eləyə. Sağ ol gəldiyin üçün.